növbəti duetimizi elan edirəm. Növbəti duetimiz isə bizimlə bugün ilk dəfə verilişimizə gələn çox dəyərli bizim sənətçimiz var burada. Azərbaycan Respublikasının xalq artisti Mari Manova. Mən bayaq da vurğuladım bunu. Və çox dəyərli sənətçimiz Mətanət xanım Əsədova. Buyurun, növbəti duet sizindir. Bugün bizim burada gözəl sənətkarlarımız əyləşib. Gözəl sənətkar, gözəl xanım, Flora xanımı salamlayıram və gözəl sənətkarımız Razi müəllimi salamlayıram. Təbii ki, bizim mən burada bugün sənət dostlarım əyləşib. O cümlədən sənət dostlarımı salamlayıram və bizə baxan tamaşaçılarımızı salamlayıram və burada əyləşən tamaşaçılarımızı salamlayıram. Həmişə sizin verilişiniz baxımlı olub. İnanıram ki, elə bundan sonra da baxımlı və sevimli olacaq. Bugün mənim üçün də daha xoş gün oldu ki, gözəl xanım Simara xanımla iki dəfə qonaq da olsa, yəni bir yerdə duetimiz inşallah. İlk duetdir, bilirəm. Bilirəm, ilk duetdir. Sözləri Dəmir Qədəbəyliyə, musiqisi isə İzə xanım İbrahimovaya aiddir. Aha, o mahnını seçirsiniz. Hansı mahnıdır? Adı nədir? Sən yadıma düşəndə. Sən yadıma düşəndə. Maraqlıdır, bax, bizə maraqlıdır bugün. Bu janrda ifa eləməmişəm. İndi müəyyən qüsurlar olarsa da bağışlasınlar. Və dəyərli sənətkar Elmirə xanım repertuarındandır da sən yadıma düşəndə. Bəli, bəli. Elmirə Rəhimovanı buradan bir daha salamlayırıq. Gözəl sənətkarımız Elmirə xanım. Ən sevdiyimiz uşaqlıqdan hamımız mahnılarla böyümüşük. Buyurun. Dünyama dünyama doğuşan Sevişlama yüz dünya Gün olar gündüz olar gündüz olar Şefekeye yüz dünya Bir dünyama doğuşan Dünyama doğuşan Sevişlama yüz dünya Sevmək üçün həyata, sevmək üçün həyata
yer düz dünya. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Yıldızlar gündüz olar, gündüz olar, şefekte yer düz dünya. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar, şefekte yer düz dünya. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar, şefekte yer düz dünya. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu edə bilərəm xanlar müəllim sizdən. Bax bu indi hal-hazırda yanımda bu səhnədə. Burada ümumiyyətlə bütün sənətçilər bizim üçün dəyərlidir. Simari xanım burada ola sizə Şərq bülbülü. O bülbül adını illər öncə veriblər. Gəl ürəkdən bir daha alqışlayaq. Hələ gənc yaşlarından. Və ulu öndərimiz Heydər Əliyev məs neçə il bundan öncə? Neçə yaşınız vardı? 19 yaşından etibarən bax ulu öndərimizin önündə çıxış edib, bizim rənglərimizi göstərmişdik. Biz, o adı ən gənc layiq görülən insanlardan biridir, sənətçilərimizdən biridir. Bəli, o da deməli 97-ci ildə Şərq Təranəli, Özbəkistanda keçirilən Şərq Təranələri festivalında ilk Qran Pri mükafatı, yəni Azərbaycandan mən orada iştirak eləyirdim, yəni mənə qismət oldu. Və sonra gələndən sonra Allah rəhmət eləsin, ulu öndərimiz 19 yaşında əməkdar artist adına layiq görüldüm. Bəli, Flora xanım, bilirsiniz, Simari xanım ümumiyyətlə bizim verişlərdə gec-gec iştirak eləsə də, amma bizim çox dəyərli sənətçilərimizdən biridir. Buradasınız və mətanət də efirdə bizi izləyən, bunu mən bilirəm ki, eləməsən tamaşaçılar sonra sizdə biraz o deyirlər ki, yarım dinləmiş olurlardı siz. Bu elə o tondan, o kökdən, o kökdən. Bir muğam nəsə bir şey eləmək olarmı? Hə, bayatı Şiraz. Bəli. Bayatı Şiraza köklən bir şeysə elə bayatı Şiraz. İcazənizlə.
olan ayrılık. Yıktı can evimi aman ayrılık. Menden gözyaşları uman ayrılık. Dat senin elinden aman ayrılık. Sevgilim harda sen, nigar anam gel. Mən yenə evvelki Süleymanam gel. Çox sağ olun. Siz Elza xanımın bir dünyasını min dünyaya bu gün qovuşdurdunuz. Və bu səslər yəni hər şey yaxşıdır qızım, hər şey yaxşıdır. Və bu səslər min dünyalara qovuşdurdu. Yaşatdınız Elza xanımı, bizə yaşatdınız, bizə bağışladınız, bu ifaçılara bağışladınız. Çox sağ olun. Bir də ki siz musiqiyə baxın. Siz sözlərə baxın, siz zənginliyə, xəzinəyə baxın. Bax, necə sevməyəsən, necə muğama məftun olmayasan və necə bu saat burada yığılıblar, elə bil bir-birimizə əl-ələ verib, amandı dəyməyin muğamınıza, amandı dəyməyin həriflərimizə, amandı dəyməyin musiqimizə, amandı deyirik, amandımızı bizi dinləyənlər eşidirlər. Və onlar da bizə səs verib, belə əl-ələ tutub, bütün dünya Azərbaycanları, inanıram ki, bu məkan onları amandı eləməyin, biz varıq, millət kimi varıq, Azərbaycanlı kimi varıq, qoymarıq deyir. Bax, onlara görə bu səslərə hamınıza çox sağ ol deyir. Bu iki gözəl səs, iki ekspert qarşısında imtihan verdi. Həmi birinci mənə səs yazılmışdı. Mən güya ki küstüm, getdim, naz elədim. Sonra qayıdanda bu mahnını mən Elmira xanımın ifasında eşitdim. Ondan sonra Evzi xanım nə qədər
üstündə dursa da, mən dedim, o ifadan sonra mən ifa eləmərəm. Baxmayan... Demək, sizin aranızda biraz soyuqluq yaranmışdı, mahnı Elmira xanıma verildi, yoxsa necə küsdünüz, anlamadım. Yox, qızım, mən burada yox idim. Elzi xanım 5-6 mahnı mən gedəndə mənə vermişdi. Ancaq mən deyirəm də, naz eləyib buradan gedəndə, Elzi xanımla biz telefonla hərdən ünsiyyət bağlıydı və bilməzdim bu mahnını. Mənə dedi ki, bilirdim ki, səslənmək lazımdır, bilmirdim də, indi mən taliyyəm nədir, necə olacaq, orada qalacaq, orada öləcəm, orada bura qalacaq. Axır ki, onda Elmira xanıma verdi və heç yanılmadı. Mən gəldim, o ifaya vuruldum, ondan sonra nə qədər təqid elədisə Elmira, Elzi xanım, bəli. Yox dedim, durdum bəli. Və heç də peşman deyiləm, çünki mən gələndə Elmira xanımın ifasını eşidəndə, inanırsınız ki, əllərim titriyirdi. O qədər həyəcan keçirirdim bu ifadan. Yamiçka, çox sağ olun. Bilmirəm, qızım deyim, bilmirəm, bacım deyim, bilmirəm, anam deyim. Sizin də eşidirsiniz. Sizin qədrinizi millətdən başqa sənətkarlar bilirlər. Kim olduğunuzu sənətkarlar bilirlər. İndi tavlayı belə yazıb, onsuz da yanımdasınız. Onsuz da biz sizin yanınızdayıq, Yamiçka, sənin yanındayıq. Sözümüzlə, söhbətimizlə, məhəbbətimizlə və sənin səsini həmişə sənə ithaf eləyirik, sənə hədiyə eləyirik. Çünki çoxdandan da oxumur. Təşəkkür edirik. Flora xanımın Elmira Rəhimovaya dəyirli sənətkarları, dəyərli sənətkara müraciəti. Mən Elmira xanım baxır bizim verilişlər, Flora xanım. Biz gətəndə gördük onlarda, bəli, baxır, izləyir. Hamınız ayrı-ayrılıqda böyük sevgisinə görə rəhmətli var. Təbii ki, Elmira xanımı mən bir dəfə görmüşəm, hətta siz dəfələrlə görmüsünüz. Və təşəkkür edirik sizə. Çox sağ olun. Elmira xanımı efir vasitəsilə salamlayıram və bağışlasın qüsurumuzu. Razi mənim, sizin fikrinə çox-çox üzr istəyirəm. Buyurun. Qısaca. Bayaqların mahnı oxunanda bizim millətdə, xalqda belə musiqini sevəndi, incəsənəti sevəndi. İncəsənətin içində şeir də gedir, rəssamlıq da gedir, heykəltaraşlıq da gedir, oxumaq da gedir, çalmaq da gedir. Ən gözəl, xoşuna gələn bir musiqi, sənət ola, əsər olanda özündən bir ixtiyar deyir, sən Allahova qurban olun. İndi mən bəyəxları Allah hamd olsun, Elzi xanıma, deyir ki, sizin Allahınıza qurban olun, belə də mahnı yazarlar. Gör nə qədər onun musiqi bilənlər bu dəqiqə ona rəhmət oxudurlar, onun yeri cənnətlikdir. Bəli. Qaldı ki, bu iki xanım, baxın da, səhnə bunlara yaraşır, bunlar da səhnəyə yaraşır. Boy, buxun, geyim, bir-birinə yaraşır, musiqi bunlara yaraşır, musiqi bunlara yaraşır. Naz, Qəmzə, Flora xanım demişkən. İndi bir məsələ var burada. Bu ikisi də, bu iki müğənnimiz də bizim tanınmış müğənnilərimizdir. Xalq artistidir, orada sevilən müğənnimizdir. Mətanət də, Sumarə xanım da. Mən bilirəm müğamatı necə oxumaq lazımdır. Onlar da qəşək bilir. Müğamatı xanəndə kimi Zil Bayat Şiraz oxumaq başqadır. Siz bunların o musiqinin təsiri altında düşməyinə baxın ki, musiqi ilə bərabər muğam oxudular, yazıq oxudular, nə qədər mədəni oxudular, nə qədər yaraşdırdılar o musiqi ilə, yoğurdular o muğamatı. Sağ olun deyirəm sizə. Təşəkkür edirəm, çox sağ olun. Buyurun.